Dört gözün də bu qaz. Bəli. Bu 210 kuzanın ön farasıdır. Deməli burada problem nədir? Perdaxanitel qoruyucu tez-tez atır. Qoruyucunu da tez-tez atmaq səbəbi, yəni naqillər hamısı çürüyüb. Yapışırıq bir-birinə. Yəni baxımına zəhmət olmasa, ovulur, tökülür. Yəni karotka olur burada. Yəni bu elektrika müraciət edin, bir onun kabellərinə baxsın, sizdə vəziyyət necədir? Sizdə də Allah eləməmiş belə olar. Tez-tez perdaxanitellər atar. Ehtiyatlı olmaq lazımdır belə şeylərdə.